Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bakı TV-də xəbər vaxtıdır, saat 17 buraxılışını təqdim edirik. Müdafiə Nazirliyi antiterror tədbirləri zamanı ələ keçirilən hərbi qənimətlərin siyahısını açıqlayıb təfərrüatı az sonra təqdim edəcəyi anonslara nəzər salaq. Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyəti geri çəkilir. Müdafiə Nazirliyi görüntülər yaydı. Qərbi Azərbaycanların qayıdışı təmin edilməlidir. İcma BMT-yə hesabat təqdim etdi. Rusiyada yaşayış binasında partlayış baş verdi. Ölən və yaralanlar var. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev BP şirkətinin idarə heyətinin sədri Helgi Landı qəbul edib. Görüşdə BP şirkətinin hasilat və əməliyyatlar üzrə icraçı vice-prezidenti Gordon Birrell və 1994-cü il sentyabrın 20-sində əsrin müqaviləsinin imzalanmasında iştirak edən şirkətin sabiq baş icraçı direktoru Lord John Phil Brown da iştirak ediblər. Lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, razılığın şərtləri açıqlanıb. Lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq 2023-cü il sentyabrın 20-sində saat 13:00-da aşağıdakı şərtlər altında lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqeylərindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunurlar. Ermənistan Silahlı Qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. Paralel şəkildə bütün silah, sursat və ağır texnika təhvil verilir. Qeyd olunan proseslərin Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir. Həmçinin Azərbaycan Respublikası Prezident Administrasiyasının təklif etdiyi kimi Azərbaycan Respublikasının konstitusiyası və qanunları əsasında reinteqrasiya məsələlərinin müzakirə edilməsi üçün Qarabağın erməni sakinlərinin nümayəndələri ilə 2023-cü il sentyabrın 21-də Yevlaxda görüş keçiriləcək. Müdafiə Nazirliyi hərbi qənimətlərin siyahısını da açıqlayıb. Nazirliyin sözçüsü Anar Eyvazov ermənilərin 90 döyüş mövqeyinin nəzarətə götürüldüyünü bildirib. Silahlı qüvvələrin Qarabağ İqtisadi rayonunda silahlı qüvvələr tərəfindən keçirilən lokal xarakterli antiterror tədbirləri çərçivəsində qarşı tərəfə məxsus növbəti hərbi təyinatlı texnika, döyüş mövqeləri və sığınacaqların zərərsizləşdirilməsi həyata keçirilib. Bununla bağlı video materiallar Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində və sosial media səhifələrində paylaşılıb. Bu saata olan məlumata qədər Ermənistan Silahlı Qüvvələr Birləşmələrinin tərtibləndiyi 90-dan artıq döyüş mövqeyi, eləcə də bir neçə strateji əhəmiyyətli mövqelər silahlı qüvvələrimiz tərəfindən nəzarətə götürülüb. Eyni zamanda qarşı tərəfə məxsus 7 ədəd hərbi nəqliyyat vasitəsi, 4 ədəd minatan, 1 ədəd tank, 2 ədəd piyadanın döyüş maşını və xeyli sayda silah sursat silahlı qüvvələrimizin bölmələri tərəfindən qənimət olaraq ələ keçirilib. Bildirirəm ki, silah sursatı düşənən Ermənistan Silahlı Qüvvələr Birləşmələrinin hərbi qulluqçuları pərakəndə şəkildə təşviş içində döyüş mövqələrini tərk edirdilər. Anar Eyvazov, texniki vasitələrimizin müşayiəti ilə Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin könüllü olaraq geri çəkilməsinə şərait yaradıldığını da bildirib. Onun sözlərinə görə, bu kimi hallarda geri çəkilən hərbi birləşmələrə heç bir zərbə endirilməyib.
Azərbaycanın təkliflərinə və xəbərdarlıqlarına baxmayaraq separatçıların təxribatları davam etdirməsi Qarabağda antiterror tədbirlərinin başlanmasına səbəb oldu. Rusiyalı hərbi ekspert Yevgeni Mikhaylov lokal antiterror əməliyyatlarını şərh edərkən bildirib ki, Bakı Qarabağ məsələsinə nöqtə qoymaq fikrindədir. Azərbaycan lokal antiterror tədbirlərinə başlamaq məcburiyyətində qaldı. Son damla təbii ki, Xocavənd rayonunda baş vermiş təxribat oldu. Burada mülki vətəndaşlar və Daxili İşlər Nazirliyinin əməkdaşları bu ərazilərdə yerləşdirilmiş minaya düşərək həlak olublar. Bunu Rusiyalı hərbi siyasi ekspert Yevgeni Mikhaylov Azərbaycan ordusunun Qarabağda keçirdiyi lokal antiterror tədbirlərini şərh edərkən Baku TV-yə bildirib. Baku был готов для проведения специальной военной операции. У меня нет в этом сомнений. Bakı buna çoxdan hazır idi və bu hadisələr gözlənilən idi. Çünki Ermənistan qarşı tərəfi buna sürüklüyürdü. Bakı nəhayət Qarabağ məsələsinə nöqtə qoymaq qərarına gəlib. Bunun baş verəcəyi artıq an məsələsi idi. Çünki İrəvan Azərbaycanı zorakı addımlar atmağa təhrik eləmək üçün çalışırdı. Bakı Rusiya sülh məramlılarının fəaliyyətindən razıdır, lakin üçüncü oyunçular Amerika Birləşmiş Ştatları və Fransa Rusiyanın sülh məramlı prosesin əsas moderatoru olmasında maraqlı deyildi. İrəvan sülh sazişinin imzalanacağını bəyan elədi. Azərbaycan da bu il müqavilənin imzalanacağına ümid eləyirdi. Bugün Bakı çalışır ki, ərazilərinin tam şəkildə geri qaytarılması ləngiməsin. İrəvan isə eyni zamanda Amerika ilə birgə təlim keçirir və bəyan eləyir ki, regionda yerləşən sülhməramlılar öhdəliklərinə əməl eləmirlər. Sülhməramlılar oradadır və 2020-ci ilin noyabrında imzalanmış bütün öhdəlikləri yerinə yetirirlər. Onlar ilk növbədə mülki şəxslərin təhlükəsizliyini təmin etməklə məşğuldular. Ekspert vurğulayıb ki, Azərbaycan sülh məramlılara və Rusiya-Türkiyə monitoring mərkəzinə antiterror tədbirlərinə başlanacağı ilə bağlı məlumat verib. Bu məlumatda bildirilib ki, dinc əhaliyə zərər dəyməyəcək, yalnız silahlı birləşmələr və onların infrastrukturu məhv ediləcək. Qərbi Azərbaycan İcması BMT-yə hesabat təqdim edib. 74-cü sesiyada baxılması nəzərdə tutulan hesabatda Qərbi Azərbaycanların qayıdışının təmin edilməsi eləcə də digər məsələlər əksini tapıb. Qərbi Azərbaycan İcması Ermənistan Respublikasının iqtisadi, sosial və mədəni hüquqlar haqqında beynəlxalq paktın icrasına dair 4-cü dövrü hesabatı ilə əlaqədar BMT-nin İqtisadi, Sosial və Mədəni Hüquqlar Komitəsinə geniş paralel hesabat təqdim edib. Komitənin 74-cü sessiyasında baxılmaq üçün təqdim edilən hesabatda Ermənistanın azərbaycanlılara qarşı etnik təmizləmə aparmasından və geri qayıtmaq hüququna daxil olmaqla onların pakt ilə qorunan hüquqlarının sistematik şəkildə pozulması halları barədə məlumat verilir. Hesabat Ermənistanın sözü gedən paktı və digər beynəlxalq insan hüquqları konvensiyalarının pozduğunu vurğuluyor və komitəni insan hüquqlarının pozuntularını aradan qaldırmaq üçün təcili tədbirlər görməyə çağırır. Qərbi Azərbaycan İcması hesabatda Ermənistan hökumətindən qovulmuş azərbaycanlıların Ermənistana təhlükəsiz və ləyaqətlə qayıtmasını, onların reinteqrasiyasını, qayıtdıqdan sonra onların orada hüquq və təhlükəsizliyini təmin etməsini, Azərbaycan mədəni irsinə vurduğu zərərin beynəlxalq qurumlar tərəfindən qiymətləndirilməsinə imkan yaratmağa və onu bərpa etməyi, azərbaycanlılara məxsus əmlakı geri qaytarmağa və paktdan irəli gələn digər öhdəliklərinə əməl etməyi tələb edir. Qərbi Azərbaycan İcması Ermənistandan qovulmuş azərbaycanlıların qayıdış hüququnun bərpası istiqamətində beynəlxalq konvensiyalar çərçivəsində səylərini davam etdirəcək. Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində yerləşən Azərbaycan konsulluğuna hücum edilib, diplomatik nümayəndəliyə hücum edən şəxsin erməni əsilli olduğu bildirilir. Azərbaycanın Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində yerləşən baş konsulluğuna hücum olub. Erməni millətindən bir şəxs Azərbaycanın Qarabağ iqtisadi rayonunda həyata keçirdiyi lokal antiterror tədbirlərinə etiraz əlaməti olaraq konsulluğun binasının qarşısına qırmızı boya töküb. Daha sonra erməni radikal konsulluğun qapısını qıfıllamağa cəhd göstərib. Xəbər verdiyimiz kimi, ötən gün Xocavənddə mina terroru nəticəsində 4 polis əməkdaşımız həlak olub. Onlardan birinin Elşən Həsənov olması barədə məlumat yayılıb. Ailəsi bu xəbərdən sarsılaraq övladlarına yas mərasimi də təşkil edib, amma bir neçə saatdan sonra onun sağ olduğu məlum olub. Sə
Səhər səhər gəldi ki, qapıda 200 dənə polis əməkdaşı var. Narahat olduq. Görək nə olub, nə xəbər. Sonra xəbər çıxdı ki, bəs sizin övladınız şəhid olub. ...19 sentyabr tarixində Həsənovların ailəsinə zəng gəlir. Zəngdə bildirilir ki, Həsənov Elşən Mehmanoğlu şəhid olub. Ailə dəfnə hazırlaşır. Çadır qurulur, hətta məzar belə qazılır. Bir neçə saat sonra isə məlum olur ki, o sağdır. Bugün isə ailə oğlunun gəlişi üçün bax belə qurban kəsir. Allah ordumuzu qorusun, bütün ordumuza Allah kömək olsun. Sonra axşam çağı idi. Axşam ilə alırsa 7-8 olardı. Dedilər ki, yalandı. Şahıs xəstəxanadadır. Xəstəxanadadır. Getdik ora, dedilər ki, şükür sağlamdı. Yaralıdı amma. İndi vəziyyəti necədir? Şükür Allah, yaxşıdır. Stabil olaraq indi sistem altındadır. Allah heç bir valideyni, heç bir evə belə bir şey qismət eləməsin. Düzdür, biz sevinirik. Allah bütün anaları sevindirsin. Heç bir şəhidimiz olmasın. Biz bu acını yaşadıq dünən. Amma heç bir anaya, bacıya belə bir şey yaşatmasın. Ermənilərin ötən gün törətdiyi mina terroru nəticəsində daha neçə-neçə ailəyə od düşdü. Xocavənddəki partlayışda həlak olan polis əməkdaşlarından biri Xəzər Zamanovu nəşri evinə gətirilib. Yaxınları onunla bağlı xatirələrini bölüşüblər. Sentyabrın 19-u səhər saat 4:30 radələrində Daxili İşlər Nazirliyinin 4 polis əməkdaşı minaya düşərək həlak olub. Belə ki, həmin gün gecə saat 1 radələrində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 2 əməkdaşı minaya düşmüşdü Xocavənd rayonu ərazisində və həmin əraziyə, həmin istiqamətdə yola düşərkən polis əməkdaşları da digər bir minaya düşdülər və nəticədə 4 nəfər polis əməkdaşı həlak oldu və qeyd eləyək ki, həmin əməkdaşlardan biri Xəzər Zamanovun evinin qarşısındayıq. Bildirək ki, onların yaxınlarının bizə verdiyi məlumata görə 25 yaşında olan Xəzər yenicə ailə qurmuşdu. Günəşli qəbirsanlığında atasının yanında dəfn olunacaq. Anasına hələ deyiblər ki, yaralıdır. Bununla bağlı, bunun əmsi də 90-cı ildə Sərək döyüşlərində zamanı vaydı, o da şəhid olub. Bu da torpaqlarımızın uğrunda şəhid oldu. Allah bütün şəhidlərimizi rəhmət eləsin, valideynlərə də səbir versin. Sən yaxşıdır deyəsən, itiribsən ona görə. Həmə inan bir zərbə boylum. İnan bir uçaq oamədim. İnan bir yanımdım, bir qeyrətdim. O şəhid əmsi kimi bu da bir ayrı aləm idi. Valla yalan demirəm. Tanıyanların amcı bir. Valla yalan demirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və sonda, Rusiyada partlayış baş verib, Balaşixa şəhərində 9 mərtəbəli yaşayış binasında qeydə alınan hadisə nəticəsində 2 nəfər ölüb, yaralılar var. Rusiyanın Balaşixa şəhərində 9 mərtəbəli yaşayış binasında qaz partlayışı olub. Rusiya Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə 2 nəfər ölüb, ən azı 3 nəfər xəsarət alıb, dağıntılar altında qalanlar var. Bildirilir ki, binanın 3 mərtəbəsi uçub, 2 eyvan dağılıb. Hadisə yerində 26 nəfər canlı qüvvə və 8 texnika işləyir. Partlayış yerindəki dağıntılar altından ana və uşaq çıxarılıb. İmumilikdə isə binadan 170 nəfərdən çox sakin təxliyə edilib. Xəbər
Xarici İşlər Nazirliyində Azərbaycandakı xarici diplomatlar üçün briefing keçirilir. Onlara Azərbaycanın Qarabağ iqtisadi rayonunda erməni silahlı birləşmələrinə qarşı keçirdiyi lokal antiterror tədbirləri barədə məlumat verilir. Briefingdə Prezidentin köməkçisi Prezident Administrasiyasının Xarici Məsələlər Şöbəsinin müdiri Hikmət Hacıyev, Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov və Xarici İşlər Nazirinin müavini Fariz Rızayev iştirak edir. Bu barədə daha ətraflı növbəti buraxılışlarımızda məlumat verəcəyik. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Bizi sosial media hesablarından da izləyə bilərsiniz. Saat 20-də günün əsas buraxılışında təkrar görüşənədək hələlik.